Hər kəsə salam. Bu gün sizinlə əsl mövsümünə uyğun yalnız bir tavada hazırlaya biləcəyiniz çox xama, çox ləzzətli qazan kotleti yeməyini bölüşürəm. İlkincə rəngli bibərləri halqa şəklində doğrayıram. ki baş soğanı indi formada doğrayıram. Daha sonra qabığı soyulmuş bir ədəd pomidoru və bir ədəd badımcanı orta qalınlıqda doğrayıram. Birinciləki videomda piano ifam bəyənildiyi üçün buradan sonra öz ifamla davam etmək istəyirəm. Qabığını soyub yuduğum kartofları 4 hissəyə bölürəm. Çəkilmiş ətin üzərinə iki baş rəndədən keçirdiyim soğanı, duz və qorunanı əlavə edib yaxşı-yaxşı yoğururam. alımlı forma verib kotletlər hazırlayıram. Tavaya duruyaq əlavə edib kotletlərin hər iki tərəfini çox az qızardıram. Başqa qaba yığıram. Həmin yağını zəhlə öncə kartofları, daha sonra badımcanı, kotletləri, soğanları və rəngli bibərləri həmin ardıcıllıqla əlavə edirəm. Çağında pomidoru zövqə görə üzərinə sarı kök və tuz əlavə edirəm. Daha da ləzzətləndirmək üçün üzərinə kərə yağı, bir çay qaşığı tomat pastası, bir stəkan işte yarım su əlavə edib qapağına örtdüm. Bam qoddada yağa düşənədək bişirirəm. Yemək hazırdır. Servis edirəm daha da gözəl görünüb rənglərin bir-birini tamamlaması üçün üzərinə xırda doğranmış cəfəri əlavə edirəm. Bəndədən hazırlayan hər kəsə uğur olsun deyirəm. Videomu azdolsa bəyəndinizsə like edib rəy bildirib kanalıma dəstək olmağı unutmayın. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm.